Xalqın hər bir günü tarixdə öz yerini tutmalıdır. Bu fikirlər ümummilli liderimiz Heydər Əlirzaoğlu Əliyevə aiddir. Hər vaxtınız xeyir olsun. Hörmətli televiziya tamaşaçıları, Dünya televiziyasına baxırsınız. Efirdə DTV aktualdır. Bugün noyabr ayının 7-sidir. Sabah Zəfər gününü böyük təntənə ilə qeyd edəcəyik. Hörmətli televiziya tamaşaçıları, bu mövzu ilə bağlı efirimizə qonaq dəvət etmişik. Böyük məmnuniyyətlə də qonağımızı sizə təqdim edirəm. Qonağımız Sumqayıt Dövlət Universitetinin professoru, tarix elmləri doktoru, kafedra müdiri Şirxan müəllim Səlimovdur. Xoş gördük sizi. Xoş gördük. Əlamətdar günləri yaşayırıq. Bəli, bəli. Və bu günlərin həsrəti ilə də yaşamışıq. İstərdim bu mövzu ilə bağlı danışaq, professor, icazənizlə. Söhbətimizə başlaya bilərik. Başlaya bilərik. 2020-ci ilin noyabr ayının 7-si. Gəlin həmin tarixə bir baxış edək. Çox sağ olun. Mən ilk növbədə tamaşaçıların hər birini salamlayıram və bəri başdan hər birini təbrik edirəm. Çox sağ olun. Və bu hadisələrin gedişi var və eyni zamanda bu müharibənin törədilməsində günahkar var. İki tərəf var. Bir tərəf Azərbaycandır, bir tərəf də Ermənistandır. Amma günahkar Ermənistandır. Niyə? Yəni, müharibənin başlanması ərəfəsində Ermənistan həm beynəlxalq qanunları çox bir şəkildə pozdu, həm də eyni zamanda, hətta belə deyək ki, o diplomatik həddindən artıq açdılar. Məsələn, mən qısaca olaraq bir neçə misal çəkmək istəyirəm. Hətta belə deyək, qondarma qurumun parlamentinin Şuşada bunların yerləşdirilməsi və yaxud da Paşinyanın dövlət sərhəddini qanunsuz olaraq pozaraq və Şuşaya gəlməsi, hamımızın yadımızdadır, Paşinyanın orada bir yallı getməsi, bütün bunlar Azərbaycan xalqının uzun müddətli səbrini daşmasına təsir göstərən amillərdən biri kimi qeyd etmək olar. Bununla yanaşı sərhədlərimizi pozmaları, dəfələrlə pozmaları, Tovuz döyüşü, yəni bax bunlar artıq bizim səbrimizi tam olaraq daşdırdı. Düzdür, yəni ilkin olaraq cənab prezident cavab verdi. Belə deyək, əgər Ermənistan baş naziri Qarabağ Ermənistan'da deyə nöqtə qoymuşsa, Cənab Prezident Qarabağ Azərbaycandır deyib nida qoydu. Nida işarəsi qoydu. Yəni bu cavabıdır və belə deyək. Və bütün bunların müqabilində qeyd etdiyimiz kimi həmin hadisələrin gedişi və baş verməsi nəticə olaraq və eyni zamanda sentyabrın artıq deməli 27-sində Ermənistanın yenidən silahlı qüvvələrin Azərbaycan sərhədlərini pozması artıq Azərbaycanın əks-hücum əməliyyatının qəsd qərar qəbul edərək əks-hücuma başlamasına gətirib çıxardı ki, bu da hərbi əməliyyatların artıq başlanması deməkdir. Yəni, müharibənin başlanması deməkdir. Aydındır. Birləşmiş Millətlər Təşkilatının 4 qətnaməsi, hansı ki, bu qətnamə hər zaman kağız üzərində qaldı? Mən böyük sevinclə deyə bilərəm ki, artıq heç onun kağıza da artıq ehtiyacı yoxdur. Çünki Azərbaycan ordusu, Azərbaycan zabiti və Ali Baş Komandan başda olmaqla həmin o 4 qətnaməni artıq deməli icra etdilər. Və bunun üçün əslində belə deyək, biz 92-ci ildən BMT-nin üzvüyük və ərazilərimizin ardıcıl olaraq işğal edilməsi, məsələn, burada deməli, nəticə etibarilə qətnamələr Kəlbəcərdən başlayaraq, Kəlbəcərdən, Ağdamdan, sonra Füzuli, Qubadlı və Zəngilan, Cəbrayıl, yəni bu rayonların ardıcıl olaraq işğal edilməsi və qətnamələrin, məsələn, belə deyək də, Kəlbəcərin işğalı ilə 822 sayılı qətnamənin qəbul edilməsinə baxmayaraq, Ermənistan o qətnaməyə məhəl qoymadı. Və ardıcıl növbəti 53 və 74, 84-cü qətnamələr əlavə olaraq qəbul edildi və bütün bunlara baxmayaraq Ermənistan o qətnamələrə riayət etmədi. Bu bir. İkincisi, qətnamələrdə müəyyən qüsurlar da vardı. İşğalçı konkret olaraq adlandırılmırdı. İşğalçıya qarşı konkret olaraq cəza tədbirləri sanksiya formasında və digər formalarda BMT Təhlükəsizlik Şurası qərar qəbul edə bilərdi və çox təəssüf ki, etmədi. Yəni, bu qəti qərarın qəbul edilməməsi də sonraki qətnamələrin qəbul edilməsinə səbəb oldu və Ermənistanın işğalını daha da genişlətdi.
genişləndirdi. Yəni bu baxımdan ancaq yenə deyirəm, deməli Ali Baş Komandanın başda olmaqla Azərbaycan ordusu öz sözünü dedi və həmin qətnamələrin icrasını biz götürdük öz üzərimizə və onu biz yerinə yetirdik. Professor, Vətən müharibəsi başladı. Sentyabr ayının 27-sində Azərbaycan tərəf əks hücum əməliyyatına keçdi. Bu 44 günlük müharibə zamanı böyük dövlətlərin, beynəlxalq təşkilatların Vətən müharibəsinə olan reaksiyası. Bax, istərdim bir alim olaraq, bir professor olaraq bununla bağlı fikirlərinizi bölüşəsiniz. Çox sağ olun. Yəni burada iki mövqe vardı. Yəni böyük dövlətlərin mövqeyində bir sıra dövlətlər vardı ki, məsələn, qardaş Türkiyə, Pakistan, hətta Ukrayna həmin dövrdə. Yəni bunların bizə mövqeyi bir yanaşma idi. Məsələn, digər mövqe deyəm ki, məsələn, Amerika Birləşmiş Ştatları, Böyük Britaniya və yaxud da Fransa tamam fərqli idi. Fransa hətta bu mövqelərdən də fərqlənirdi. Yəni burada ümumi cəhət nə idi? Ümumi cəhət ondan ibarətdir ki, döyüş dayandırılsın, danışıq masası arxasına keçirilsin, danışıqlar müzakirə edilsin. Hətta burada üç dövlət, Amerika Birləşmiş Ştatları, Fransa və Rusiya ATƏT Minsk qrupunun həmsədrləri idi. Və həmsədr olaraq bunlar, məsələn, demək olar ki, uzun müddət fəaliyyətsizlik nümayiş etdirmişdilər. Baxmayaraq ki, bunlar yenə də danışıqlar masası arxasına keçməyi təklif edirdilər, müharibənin dayandırılmasını təklif edirdilər. Ancaq buna baxmayaraq, biz bayaq qeyd etdiyim kimi, biz uzun müddət danışıqlar aparmışıq. Və həmin danışıqlar böyük güzəştlər etməyimizə baxmayaraq, hətta dünyada ən böyük, belə deyək, muxtariyyət statusu biz təklif etmişik vaxtı ilə, zamanında. Hətta Ted Petrosyan səhv etməzsə belə bir fikir vardı ki, bugün Azərbaycanın bizə təklif etdikləri təkliflər üçün biz gələcəkdə yalvaracaq. Bəli. Yəni, bax, bütün o təkliflərə baxmayaraq, yəni biz o sıfır nöqtəsində də qalmışdı. Hətta burada əsas prinsiplər deyilən prinsiplər vardı. O 7 rayonun azad edilməsi, 5+2 rayon azad edilməsi məsələsi vardı. Yəni, bunlar yerinə yetirilməmişdi. Ona görə də yenidən danışıqlar stolu arxasına keçməyin heç bir əhəmiyyəti yox idi. Professor, buyurun. Və eyni zamanda BMT-nin qətnamələri qəbul etmişdi, amma nəticə yox idi. Və eyni zamanda digər beynəlxalq təşkilatlar da, yəni artıq burada onlar üçün əsas məqam nə idi? Bir qismi bir mənalı olaraq Ermənistanı müdafiə edirdi. Baxmayaraq ki, Ermənistan işğalçı idi. Baxmayaraq ki, Ermənistan Azərbaycan xalqına qarşı soyqırım törətmişdi. Ərazimizin 20%-ni işğal etmişdi, hətta təkcə işğal etməmişdi, həmin işğal etdikləri ərazi bəllidir hər birimiz üçün. Yəni, tarixi abidələrimizi yerinə yeksən etmişdi. Ancaq yenə də bəzi təşkilatlar, bəzi dövlətlər, o cümlədən başda Fransa olmaqla Ermənistanı müdafiə edirdi. Professor, beynəlxalq təşkilatlar, böyük dövlətlərin qeyd etdiyimiz kimi Azərbaycana Vətən müharibəsi dövründə Azərbaycana olan münasibətini hamımız görürdük. Bütün dünya görürdü. Və cənab prezident müharibədən öncə də ən yüksək tribunalardan Azərbaycan həqiqətlərini dünyaya çatdırırdı. Yenə də sükut. Biz sükutla üz-üzə qalırdıq. Vətən müharibəsi başladı. Vətən müharibəsi Azərbaycanın zəfəri ilə bitdi. Qarabağ Azərbaycandır nida və dəmir yumruq da öz gücünü göstərdi. Diqqət edin. İllər öncəki ritorika və bugünün ritorikası, Azərbaycana qarşı olan münasibət nə qədər dəyişib? Dünyanın Azərbaycana marağı artıb, dünya Azərbaycana tam fərqli yanaşır. Təbii olaraq, təbii elə də olmalıdır. Çünki bilirsiniz, məsələn, 20-ci ilə qədər, yəni hərbi əməliyyatların başlaması və bitməsinə qədər bir sıra dövlətlərin Azərbaycana münasibəti və ondan sonraki münasibəti. Biz artıq güc olaraq öz mövqeyimizi ortaya qoyduq. Biz haqqı, ədaləti, hansı ki, məsələn, bayaq qeyd etdiyimiz kimi, deməli, buna məsul dövlətlər vardı və məsələn, burada Minsk qrupunun həmsədrləri və beynəlxalq təşkilatlar vardı. Hansı ki, onlar bu problemini həll etməli idi, etmədilər və biz bunları etdik. Və biz gücümüzü göstərdik. Və biz
dövlət olaraq, millət olaraq, xalq olaraq biz haqqı, ədaləti bərpa etdik. Biz ərazimizi yağı düşməndən azad etdik. Bir sıra qüvvələr vardır ki, hələ də belə deyək də, əgər demək mümkündürsə, o reallıqları tam görmürdülər, görmək istəmirdilər. Yəni bizim bu hərbi əməliyyatlar və eyni zamanda ərazimizin işğaldan azad edilməsi bir sıra dövlətlərin və beynəlxalq təşkilatlarının gözünü açdı. Haqqı, ədaləti bunlar artıq deməli görmək məcburiyyətində qaldılar. Bu baxımdan da Azərbaycana söz yox ki, münasibət təbii olaraq dəyişir. Azərbaycanla hesablaşılır. Azərbaycan həm strateji mövqe, həm də Azərbaycan həmişə haqqın, ədalətin carçısı olub. Bəli, bəli. Haqqın, ədalətin mövqeyində olub. Biz dəfələrlə biz, məsələn, belə deyək, hərbi əməliyyatların gedişi, bizim ardıcıl uğurlarımız, şəhərləri biri digərinin ardıca, yaşayış məskənləri, ərazilərimizi azad etdiyimizə və müharibənin, hərbi əməliyyatların bizim xeyrimizə olmasına baxmayaraq, biz atəşkəsə razılaşdıq. 3 dəfə. Ermənistan heç birinə razılaşmadı. Hətta burada, belə deyək də, vasitəçi dövlətlər, həm Rusiyanın, həm Fransanın, həm Amerikanın, yəni hətta bunların da o mövqeyinə baxmayaraq, hətta Amerika Birləşmiş Ştatları burada qəti olaraq, hətta belə ki, artıq razılaşıb, atəşkəs, amma ermənilər pozdu. Və yaxud da Rusiya tərəfində. Məsələn, atəşkəs haqqında razılaşma əldə edildi, səhərsi günü Gəncə vəhşicəsinə bombalandı. Sonrakı dövrdə Bərdə şəhəri vəhşicəsinə bombalandı. Özdə qadağan olunmuş bəli, silahlarla bombalandı. Yəni, bax, bu baxımdan hətta biz son məqamda da biz, belə deyək ki, humanist mövqeydən çıxış etdik. Biz son məqamda da beynəlxalq qanunlara rəayət daimi etmişik bu problemin başlanğıcından və hətta yenə deyirəm, o uğur bizim tərəfimizdə olanda belə biz unutmadıq o haqqı, ədaləti. Ancaq Ermənistan bunu qəbul etmədi. İqtisadiyyatı güclü olan dövlət hər şeyə qadirdir. Vaxtilə bu fikirləri Ulu Öndər söyləyib. Bəli, bizim iqtisadiyyatımız güclüdür. İqtisadiyyatının gücünün nəticəsini də biz ordumuzda gördük. Vətən müharibəsinə biz zəfər qazandıq, zəfər çaldıq. Bu qələbədə təkcə texnoloji imkanlar rol oynamadı. Təbii. Burada xalqın döyüş ruhu böyük rol oynadı və eyni zamanda altından xətt çəkərək söyləyirik ki, ordu güclü ola bilər, amma sərkərdə zəif olsa heç vaxt qalibiyyətdən danışmaq olmaz. Qalibiyyəti imza atmaq olmaz. Cənab Prezidentin apardığı siyasət bunu bütün dünya gördü. Onun gücünü bütün dünya gördü və o gücün, o siyasətin nəticəsində güclü ordunun nəticəsində, xalqın o birliyinin nəticəsində, dövlət, xalq, ordu birliyinin nəticəsində, dəmir yumruğun ətrafında birləşərək biz tarixi bir qələbəyə imza atdıq. Bəli, tamamilə düzdür. Tarixdə şəxsiyyətin rolu problemi var. Bu araşdırılıb bir neçə istiqamətdə, tarixən araşdırılıb. Həqiqətən də tarixdə şəxsiyyətin rolu son dərəcə böyükdür. Yəni, eyni zaman, eyni şəraitdə müxtəlif deməli, liderlər olar və o müxtəlif nəticəyə gətirib çıxarar. Söz yox ki, Vətən müharibəsi dövründə Cənab Prezident və Ali Baş Komandan İlham Əliyevin bu məsələdə, yəni birbaşa, bilirsiniz, müharibə vaxtı qərar qəbul etmək asan məsələ deyil. Amma müharibənin ardıcıl olaraq qərarların qəbul edilməsi və hərbi əməliyyatların ardıcıl qurulması, idarə edilməsi, yəni bu müharibənin, qələbənin təşkil edilməsində mühüm rol oynadı. Bununla yanaşı siz çox gözəl qeyd etdiniz ki, burada belə deyək, bütün xalq birləşdi. Bir yumruq kimi bütün xalq birləşdi. Hətta belə deyək ki, hərbi əməliyyatlarda iştirak etmək üçün nə qədər müraciət oldu? 10 minlərlə. Könüllülər. Bəli, könüllülər. Yaşından asılı olmayaraq müraciət etdi, iştirak etdi. Yəni, bu müharibə bizim üçün vətən müharibəsi idi.
bizim üçün haqq ədalət uğrunda gedən Torpağa müharibə. olan sevgi və liderə olan inamın nəticəsi idi. Bəli, yəni bütün bunlar cəmləşəndə nəticə söz yoxdur qələbəyə gətirib çıxarmalı idi. Bəli. Və gətirdi Professor, cənab prezident təkcə döyüş meydanında sərkərdə olmadı, eyni zamanda informasiya cəbhəsində də o zəfər çaldı. İkili standartlar, qərəzli jurnalistlər, o suallar, təxribat yönlü suallar və cənab prezidentin verdiyi tarixi diplomatik cavablar. Tamamilə doğrudur. Bəli, mübarizə hər iki istiqamətdə gedirdi və mən diqqətlə bir neçə o xarici jurnalistlərin orada tək ikili standart yox, qərəz daha çox idi. Bəli. Hətta belədir ki, məsələn, mən rast gəldim orada müsahibələrin birində, daha doğrusu sualların birində ki, ermənilər güya 4-cü əsrdən burada yaşayır. Belə bir, amma cənab prezident tarixi faktlarla o bütün o məsələlərə ki, yəni bunların ermənilərin deməli Cənubi Qafqaza gəlməsi 19-cu əsrin birinci yarısından başlamışdı. Faktlarla hətta belə deyək 1805, 13, 28-ci illərdə deməli o bağlamış müqavilələrin Kürəkçay, Gülüstan və Türkmənçay müqavilələrinin nəticəsində ermənilərin köçürülməsini faktlarla və eyni zamanda belə deyək, mənim üçün çox təəccüb həm doğururdu, həm doğurmurdu. Niyə? Yəni birbaşa sanki bu jurnalistlərin hamısı bir qəlbdən çıxmışdı. Eyni istiqamət, eyni suallar, yəni burada ermənilərin o haqsız mövqeyini deməli, haqsızlıq olmasına baxmayaraq müdafiə etməsi və verdiyi sualların əksəriyyəti də yenə deyirəm, erməniləri sanki bir müdafiə etmək, sanki bu məqsədlə. Amma bütün bunlara baxmayaraq cənab prezident münaqişənin başlanmasından bu günə qədər olunan təkliflər, Ermənistana verilən güzəştlər, aparılan danışıqlar və eyni zamanda Ermənistanın törətdiyi təxribatlar, ərazimizi, sərhədlərimizi pozması, ərazimizi işğal edir. Bütün bunları zərgər dəqiqliyi ilə, bütün o müsahibələri, yenə deyirəm, mən diqqətlə oxumuşam bir neçəsini və zərgər dəqiqliyi ilə bunların cavablarını verdi. Yəni bu da bilirsiniz, beynəlxalq nüfuzlu belə deyək informasiya deməli məkanlarıdır. Onlar yəni dünyada ictimaiyyətinə bu həmin xəbərlərin yayılmasında mühüm rol oynayırdı. Amma nəticə etibarilə orada da dünya ictimaiyyətinə, yox, dövlət səviyyəsində müəyyən səviyyələrdə bəlli idi, problemi köküdə xarakterdir. Amma ictimaiyyət üçün çox mühüm rol oynadı. Və qələbənin təşkil edilməsində əlbəttə bizim haqlı mövqedə olduğumuzu artıq dünya ictimaiyyəti gördü və müharibənin sonrakı gedişlərində bir neçə istisna olmaqla, yəni böyük dövlətlər bizə ciddi təzyiq göstərmədi. Yəni bir neçə dövlət istisna olmaqla. Yəni bu da həmin informasiyanın nəticəsi olaraq öz bəhrəsini verdi. Cənab Prezident, Azərbaycan Milli Elmlər Akademiyasının 80 illik yubileyində tarixi çıxışı oldu. Cənab Prezidentin hər birimiz izlədik və o çıxışı zamanı söylədi, dedi ki, mən söyləmişəm, bugün də söyləyirəm ki, biz ata-baba yurdlarımıza qayıdacağıq tanklarla yox, avtomobillərlə və eyni zamanda qeyd etdi ki, tarix yazılmalıdır, yeni tarix yazılmalıdır. Hörmətli tarixçi alimimiz, yəqin ki, siz tarixçilərin üzərinə böyük bir iş düşür. Yeni tarix. Çünki indiyənə qədər belə deyək də biz Sovetlər Birliyinin yazdığı tarixlə yaşamışıq. Amma artıq yeni tarixin yazılması vaxtıdır. Tamamilə düzdür. Sovet dövründə tarix yazılırdı, amma tərsinə. Yəni obyektivlikdən əsər əlamət yoxdur. Hətta mən bir sıra erməni tarixçilərinin də son və eyni zamanda diplomatlarının erməni tarixinin Rusiya tərəfindən, Rus tarixçiləri tərəfindən saxtalaşdırılması haqqında kifayət qədər fikirlər var. Hətta belə deyək ki, yəni bizim özümüzün də tariximiz zaman-zaman Sovet rejimi dövründə Sovet ideologiyasına qurban verilmişdir. Ancaq müstəqillik dövründə, bəli, bunu xeyli bu istiqamətdə işlər görülüb, araşdırmalar gedib. Məsələn,
dissertasiyalar müdafiə olunub, məqalələr yazılıb, monoqrafiyalar yazılıb və burada xeyli yeniliklər var, amma kifayət deyil. Dayanmaq lazım deyil. Hələ araşdırılası, öyrəniləsi çox şeylər var. Bəli. Bizdə burada bir məqam var ki, bizim üzərimizə iki iş düşür burada. Həm Azərbaycanın tarixini araşdırmaq, Azərbaycanla bərabər biz Ermənistanın tarixini də, yəni ermənilərdən fərqli olaraq haqlı, real tarix nədir? Biz onu da araşdırıb dünya ictimaiyyətinə çatdırmalıyıq. Düzdür, hətta Ermənistan tarixçilərinin bir qismi var ki, bəli, bunu açıq şəkildə etiraf edir. Bəli. İşxanyan var, tarixçi İşxanyan və qeyd edir ki, hətta Qarabağla bağlı qeyd edir və qeyd edir ki, buradakı ermənilərin bir qismi tarixi albanlardan törəmədilər, türk-alban mənşəldirlər, bir qismi isə İrandan və Türkiyədən köçürülüb gətirilib məskunlaşdırılan. Bunu erməni tarixçisi qeyd edir. Və onlarla erməni tarixçiləri faktları artıq son vaxtlar bilirsiniz, sanki bizim bu qələbəmiz erməni tarixçilərin də gözlərini açıb. Yəni, haqqa, ədalətə bunları artıq bir qismini, hamısını deyil, bu mümkün deyil. Bir qismi artıq etiraf edirlər ki, bəli, bizim Cənubi Qafqaza heç bir aidiyyətimiz yoxdur, biz bura gəlməyik. Hətta filolog, bir akademik Ermənistan, çox təəssüf ki, adını unutdum, çox maraqlı bir fikri var ki, deyir, biz hələ də araşdıra bilmirik ki, hardan, nə zaman, hara gəlmişik. Bizim ilkin bunu onların özləri söyləyirlər. Əlbəttə. Bəli. Özü də bunu akademik söyləyir. Erməni akademik söyləyir. Yəni, bunlar haqq, ədalət artıq belə deyək də, bizim qələbəmiz artıq hətta qeyd etdiyimiz kimi bir sıra erməni siyasətçilərinin də gözünü açdı. Yəni, bunlar artıq bir sıra siyasətçilər etiraf edirlər ki, Qarabağın bizə heç bir aidiyyəti yoxdur. Bəli, o sağlam düşüncəli insanlardır ki, onlar bunu söyləyirlər. Şirxan müəllim, təşəkkür edirəm. Çox sağ olun və televiziya tamaşaçılarını da nəzərinə çatdırmaq istərdim ki, bugünkü efirimizin qonağı Sumqayıt Dövlət Universitetinin kafedra müdürü, professor, tarix elmləri doktoru Şirxan müəllim Səlimov idi. Öz növbəmdə sizi Zəfər günü münasibəti ilə, sabah artıq Zəfər gününü qeyd edəcəyik, Zəfər günü münasibəti ilə ürəkdən təbrik edirəm. Çox sağ olun, təşəkkür edirəm. İlk növbədə minnətdaram dəvətiniz üçün. Mən bir məqamı qeyd etmək istəyirəm. Yəni, bu tarixi qələbəni bizə yaşadan şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Bəli. Və qazilərimizə can sağlığı arzulayıram və eyni zamanda bütün Azərbaycan xalqını səmimi qəlbdən, ürəkdən təbrik edirəm. Qələbələrimiz davamlı olsun, yəni bu arzu ilə yaşayırıq. Çox sağ olun. Biz də sizin arzulara qoşuluruq. Təşəkkür ederim. Hörmətli izləyicilərimiz, bizə ayrılan efir vaxtı sona çatdı. Dünya televiziyasına baxırsınız, baxmaqda da davam edin. Efirdə DTV Aktual idi. Diqqətinizə görə təşəkkür edirik. Sağ olun.